Vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Yenidən 2 Sahil İnternet Televiziyasının efirində xoş gördük hər birinizi. Efirdə Bizimlə həmsöhbət verilişidir. Hər zaman olduğu kimi bu dəfə də Bizimlə həmsöhbətdə maraqlı qonağımızla maraqlı bir mövzu müzakirə olunacaq. Öncə nəzərinizə çatdırmaq istəyirəm ki, verilişinizi 2sahil.tv saytından izləyirsiniz. Sosial şəbəkələrdə aktiv olan dostlarımız bizi 2 Sahilin Facebook və Instagram sosial şəbəkələrindən mütəmadi olaraq izləyə bilərlər. Eyni zamanda rəy bölməmiz hər zaman siz izləyicilərimiz üçün açıqdır. Fikirlərinizi bizimlə bölüşə bilərsiniz. Və eyni zamanda diqqətinizə çatdırmaq istəyirəm ki, Bizimlə həmsöhbət verilişi bir neçə gün idi ki, öz buraxılışlarına fasilə vermişdi. Bu bizimlə sizin aranızda olan bayram fasiləsi ilə əlaqədar idi. Yenidən efirimizi davam etdiririk və təsadüfi deyil ki, bugün demək olar ki, bayram günlərindən sonra ilk buraxılışımızı maraqlı bir mövzu ilə çalışdıq ki, diqqətinizə çatdıraq. Ədəbiyyat mövzusunda bugün danışacağıq. Ümumiyyətlə, bizim bu silsilədə verilişlərimizdə belə söhbətlərimiz çox olur. İstərdim ilk olaraq qonağımızı təqdim edək, ardından keçək söhbətimizə. Beləliklə, Bizimlə həmsöhbət verilişinin bugünkü qonağı Atatürk Mərkəzinin şöbə müdürü, Milli Qeyri-Hökumət Təşkilatları Forumunun İdarə Heyətinin üzvü, şair publisist Əkbər Qoşalıdır. Əkbər müəllim, xoş gəlmişsiniz studiyamıza. Xoş gördük sizi. Çox təşəkkür edirəm. Siz maraqlı bir giriş elədiniz. Dediniz ki, tətildən sonra, bayram tətilindən sonra ilk verilişimizdə həm də cümə gününə düşüb. Bu tərəfdən ordumuzun 100 illiyi ərəfəsindəyik. Ay gözəl, gün gözəl. Verilişiniz gözəl, studiyanız gözəl. O hesab edirəm ki, söhbətimiz də gözəl alınır inşallah. İnşallah, biz buna ümid edirik. Əkbər müəllim, mən buna əminliyimi ifadə eləmək istəyirəm. Çünki sizinlə artıq neçə dəfədir müsahib kimi qonaq oluruq və hər zaman verilişlərimiz xüsusi bir dad ətrafında belə deyək gedir. Və hər zaman sizinlə görüşlərimizdə yeni səfərlər haqqında fikir mübadiləsi aparırıq. Fərqli ölkələrdən olan səfərləriniz, həmin səfərlərdə Azərbaycanımıza qarşı olan münasibət, eyni zamanda bu münasibətlərin ədəbiyyat, mədəniyyət sahəsinə xitam eləməsi. Bu səfərdə başlayacaq sizin Özbəkistan səfərinizdən danışmağa. Bizim üçün çox maraqlıdır səfər təəssüratlarınız. Sağ olun. İlk öncə onu da demədən keçməyim ki, sualınıza cavab olaraq bu studiya mənim üçün də artıq çox doğmalaşıbdır. Ona görə də bizim hər növbəti səfərimizin uğrunda bəlkə sizdə etdiyimiz söhbətlərin də payı vardır. Nə xoş bizə. Özbəkistan bilirsiniz, əhalisi 33 milyon olan Orta Asiyanın ən böyük türk soylu respublikasıdır. Respublikamıza xüsusi münasibəti ilə seçilən qardaş xalqdan danışırıq. Özbəkistan həmin qardaş respublikadır ki, təəssüf ki, bəzi qardaş ölkə və topluluqların rəhbərlərindən görmədiyimiz, amma görməyə arzu etdiyimiz dəyanəti məhz o dövlətdən görmüşük. Rəhmətlik İslam Kərimovun dövründə də, hal-hazırki prezident Şəvkət Mirzəliyevin dövründə də görməkdəyik. Bu bizə qürur verir, bu bizi şad edir. Çünki biz qardaş xalqlarıyıq, qardaş ölkələrik. Amma bu qardaşlığın gərəyini yerinə yetirəncə o gözəllik daha da çiçək kimi açır, genişlənir, yeni üfüqlər qazanır. Əlbəttə, istər ədəbiyyat söhbət edək, istər iqtisadi söhbət edək, istər hər hansı bir əməli fəaliyyət sahəsində söhbət edək, bir Azərbaycan vətəndaşları olaraq bizim üçün hər şeydən öndə vətən, vətənimizin ərazi bütövlüyü, Ermənistanla elan olunmamış müharibəsi, havadarların dəstəyi ilə torpaqlarımızı işğalı və bundan irəli gələn azracaqlı durum ön plana çıxır. Bu mənada mən Özbəkistanın qardaşlığını xüsusi vurğulamaq istərdim ki, Azərbaycanın haqq səsini ən müxtəlif beynəlxalq platformalarda bu günə qədər müdafiə edir. Və bu ədəbiyyatda, qəzetdə, gündəlik nəşrlərdə, portallarda da əks olunanda ayrı bir gözəlliyi kəsb etməkdədir. O cümlədən Özbək yazarlarının bir çoxunun Azərbaycana zaman-zaman ünvanladıqları, ürək genişliyi ilə yazdıqları, şeirlərin də yer aldığı bir antologiya ilə biz Özbək ictimaiyyətinə müraciət ediriksə, bu həm də müəyyən qədər vəfa borcunu nümayiş etdirir. Yəni, siz bizim haqqımıza düşünürsünüz, yazırsınız, biz də buna biganə qalmırıq. Halbuki müəyyən qədər belə bir mənəvi şəkillənmə meydana çıxır. Onlar bunu bizdən tələb eləmirlər, onlar bunu bizdən gözləmirlər, amma biz bunu edəndə gözəllik meydana çıxır, təzahür edir, təzallı edir. Bax, bu əlimizdə tutduğumuz Özbək şeiriyyatı Gülçəmbəri, səhv eləmirəmsə bir dəfə də bəlkə sizin studiyada bu barədə məlumat vermişik, amma indi daha geniş danışmaq şəraiti yaratmışsınız, çox sağ olun. Bu kitabın təqdimatı ilə bağlı idi bizim səfərimiz. Mən və gənc dostumuz, yazar Fərid Hüseyin bu kitabın redaktoru olaraq birlikdə getmişdik. Təəssüf ki, kitabın tərtibçisi və əsas mətnlərin uyğunlaşdırıcısı Şahməmməd müəllim Dağlaroğlu bizim
hörmətli yazarımız, tərcüməsimiz müəyyən səbəblərdən bu səfərdə iştirak edə bilmədi. İnşallah başqa səfərlərdə gedər. Onun xüsusi əməyini qeyd etmək istərdim bu kitabın araya gəlməsində. Eyni zamanda qardaş Özbəkistanın tanınmış yazarı, Azərbaycan sevdalısı, deyərdim Türk dünyası sevdalısı Şəhlə xanım Qasımovanın adını minnətdarlıqla sizin studiyadan çəkmək istərdim. Bax, bu iki hörmətli yazarımızın tərtib etdiyi, mənim, Fəridin, digər dostlarımızın da yaradıcı heyətin üzvü kimi formalaşmasında iştirak etdiyimiz antologiya Özbəkistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin dəstəyi ilə işıq üzü gördü. O mərkəz bu günə qədər onlarla kitab nəşr edib, onlarla konferans keçirib, festivallar keçirib, simpoziumlar keçirib, səfərlər təşkil edib Azərbaycana və yaxud da Azərbaycandan Özbəkistana. Yəni, mən sizə deyə bilərəm ki, Samir Abbasovun rəhbərlik etdiyi Özbəkistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzi bir mədəniyyət mərkəzinin yapa biləcəklərindən daha artığını yapır. Bax, belə deyim ki, ürəyim soyusun, sözün yaxşı mənasında və mən bundan bir Azərbaycan vətəndaşı olaraq, bir qələm adam olaraq çox məmnunam və bu məmnunluğumu sizinlə paylaşmaq istərdim. Bilirsinizmi, tarih ilə gətirib ki, mən daha gənc yaşlarımdan bir çox xarici səfərlərdə olmuşam. Çox ayrı-ayrı yerlərdə, ayrı-ayrı vaxtlarda və ayrı-ayrı heyətlərin tərkibində. Hər səfərdən ləzzət almaq olmur, hər yerdən məmnun qayıtmaq olmur. Hər yerdəki lap elə diplomatımız olsun, məmurumuz olsun, orada bizi təmsil edən bir ictimai xadim olsun, ictimaiyyət nümayəndəsi olsun, bir qələm adam olsun, aşıq olsun, şair olsun, dəxli yoxdur. Azərbaycandan qırağa çıxdın, sən özün boyda Azərbaycansan və bunun məsuliyyətini hiss etməlisən. Ona görə də harada Azərbaycanın adını uca tutan bir istər dövlət təmsilçimiz olsun, istər ictimaiyyət nümayəndəsi olsun, o bizim hər birimizə elə bilin ki, necə deyərlər, bir dərinlik və üfüq qazandırır. Üstəlik də hər birimizin üzərimizdə sözün yaxşı mənasında bir soydaş haqqı əldə etmiş olur. Mən o mənada həm Heydər Əliyev Mərkəzinin bütün çalışanlarını və başda müdürünün də adını çəkirəm ki, bu vəfa borcumu yerinə yetirmiş olam. Bizi həm öz oradakı dostlarımız, yəni soydaşlarımız, həm də Özbəkistandakı yazar dostlarımız, özbək dostlarımız, hələ səfərin gerçəkləşməməsindən öncə virtual olaraq az qala hər kəs öz evinə qonaq çağırırdı. Və bu, bilirsinizmi, bizim özümüzdən getmir söhbət. Azərbaycanı bağırlarına basmaq istəyirlər. Azərbaycanı öz evlərində görmək istəyirlər. Bax, bu özbək qonaqpərvərliyinin çox böyük ölçüdə təcallası idi, görünməyi idi. Və əlbəttə biz özbək evində qonaqda olduq, özbək mətbəxini, özdə Ramazan gecələrinin birində idi, iftar süfrəsində idi. Bu da başqa bir gözəllik bəxş edirdi. Xasiyyət xanım Rüstəmova və Qoşqar Nurqabil hər ikisi yazardı, evlatlarının biri də yazardı. Onlardan ikisi indiyə qədər Azərbaycanda səfərdə olublar. İnşallah Qoşqar müəllim də olar. Bir yazar ailəsində, bir özbək yazarının ailəsində qonaq olduq. Onlarla yalnız necə deyərlər, süfrənin qidasını paylaşmadı. Biz onların könül süfrəsini paylaşdıq. Mən diqqəti bura yönəltmək istəyirəm. Yəni, süfrənin üstə qoyulan tanrı nemətləri əlbəttə gözəldir, xoşdur, səni qarşılayırlar. Amma könül süfrəsi bir başqa hadisədir. Mən ora vurğu yapmaq istəyirəm ki, onlar bizə öz könüllərini açmışdılar. Sanki bütün Özbəkistan könlünü açmışdı bizə. Və bir kitab, bir səfər kitab təqdimatını aşan hadisələrlə çox zəngin oldu. Hər kəs istəyirdi ki, Özbəkistanın gözəlliyini bizə öz bucaqlarından, öz baxış prizmalarından göstərə bilsinlər, o müzeyə aparsınlar, bu şəhərə aparsınlar, o meydana aparsınlar, Azərbaycanla bağlı yer, küçələri, meydanları bizə göstərsinlər. Bax, bizim üçün çox bir tarix hadisədir. Mən deyərdim ki, bizim yaddaşımıza əbədi həkk olunan hadisələrdən oldu. Hətta mənim gənc dostum Fərid Hüseyin Səvərqətdə olarkən dedi ki, mütləq mən burada nəsə yazacam, istəyirəm, içimə dolur artıq. Dünən görüşəndə dedi ki, Əkbər müəllim, artıq Səvərqəndin səsləri deyə bir poema əmələ gəlir. Biz ondan 3 bətlik bir şeir gözləyirdik, o 3 günün içində məyər bir poema təəssüratların nə qədər xoş olduğunu dolubmuş, bəli, çox gözəldir. Sualınızdan bəlkə çox yayındım, qüsura baxmayın. Demək istəyirəm ki, Özbək şeir çələnginin təqdimatı Özbəkistan-Azərbaycan ədəbi əlaqələrində yeni bir hadisə kimi meydana çıxdı. Orada kitab sərgisi nümayiş elətdirildi bizim Heydər Əliyev Mərkəzi. Çox qürurlandım, bir daha o sözü deyirəm altından xətt çəkərək. Maşallah olsun, qısa bir zaman ərzində iki qardaş xalqın dilini, mədəniyyətini, mətbəxini, xalçalarını, kilimlərini, turistik yerlərini, əlbəttə ən başda da ədəbiyyatını tanıtmaq üçün nə qədər titanik səylə çalışıb bizim dostlarımız, bizim soydaşlarımız, nə qədər böyük işlər görüblər.
Hansı kitabxanaya gedirdik? İndi bizim işimiz də elədir ki, biz bazara, dükana yox, daha çox kitabxanaya gedirik. Orada Azərbaycan kitablarını görürük. Azərbaycan kitabları hədiyyə olunur ora, məqsəd yönlü şəkildə və bu çox xoşdur. Elə-belə də olmalıdır. Və demək olar ki, Özbəkistanda Azərbaycan həqiqətləri ilə bağlı mənbə axtaran adamın artıq problemi yoxdur. Bu kitabxanada tapmasa da o birisi kitabxanada onu əldə etmək imkanı var. Kitab təqdimatının özündə Özbəkistanın bir çox tanınmış şairləri, yazıçıları, ədəbiyyatşünasları çıxdılar, çıxış elədilər və mən gördüm ki, bu yalnız kitabın təqdimat mərasimi deyil, kitabın həm də müzakirəsidir. Bu çox xoşdur. Əlbəttə, təqdimatlar hər kəs çıxıb kitabın üzündən, sayından, parametrik göstəricilərindən bir şeylər deyə bilər. Amma kitabın mahiyyətini idrak eləmək və mahiyyəti üzrə danışmaq bizi ayrı bir məmnuniyyətə götürdü. Özdə dediyim kimi, bunu sıravi adamlar demirdi. Özbəkistan ədəbi ictimai fikrini qidalandıran və yaradan insanlardan danışırıq. Qəzet baş redaktorlarından danışırıq, şairlərdən, dövlətin təltif etdiyi ədəbiyyatçılardan, alimlərdən danışırıq, kitabxana rəhbərliyi ilə danışırıq, jurnalistlərdən danışırıq, ictimaiyyət nümayəndələrindən danışırıq və elə başa düşürəm ki, o təqdimat və müzakirə müstəvisində danışılanlar o kitabxananın divarları arasında qalmadı. Yayla getdi. Doğrudur, kitabxana qoruyucu funksiyanı yerinə yetirir. Kitablarla, əl yazmalarla ora gəlirlər, gedirlər və bir məbədgah kimidir. Sanki qoruyucu funksiyası var kitabxananın. Ancaq həm də yayıcılığı var, belə demək mümkünsə. Və biz o yayıcılığı da orada gördük və sizə deyim ki, çox yaxşı oldu ki, biz yalnız Özbək şeir sərəngini deyil, Azərbaycanın yeni nəsil yazarlarından çox hörmətli Sonra xanım Vəliyevanın Özbəkistanda Özbək türkçəsinə çıxmış kitabının təqdimat mərasimində iştirak etmək də bizim üçün çox xoş oldu. Biz də öz fikirlərimizi bölüşdük və Özbək ədəbi ictimaiyyətinin nümayəndələrinin Sonra xanımın yaradıcılığına müraciət etmələri və öz qiymətlərini vermələri əlbəttə bizi bir Azərbaycanlılar çox məmnun etdi. Aydındır. Əkbər müəllim, təşəkkür edirəm ətraflı cavabınız üçün. Mən başa düşürəm, səfər olduqca xoş təəssüratlarla yadda qalıb danışılacaq çox yaxşı məqamlar var amma ən önəmli məqam, diqqətimi çəkən bir məqam oldu. Bugün elə bir dünyada yaşayırıq ki, türk xalqlarının birliyinə nifaq salmaq istəyənlərin sayı çoxdur. Bax, belə bir dövrdə həqiqətən də türk xalqlarının bir-birinə münasibəti, xüsusən də Azərbaycan-Özbəkistan arasında əlaqələrin bu qədər bağımlı olması, davamlı olması, eyni zamanda mədəniyyətə, arxivə, kitablara söykənməsi insanı başqa bir, belə deyək, məmnuniyyətə köklüyür, deyilmi? Əlbəttə, bax, bədnam qonşularımız onların təəssüf ki, hər dəfə adını çəkməyə məcbur oluruq, hara gediriksə qabağımıza çıxırlar. Belə bir söz var, ilanın yarpızdan xoşu gəlmir, o da gəlir yuvasının qabağında çıxır. Misalın biraz qüsurlu da xarakteri daşıya bilər, siz də qüsura baxmayın, ancaq Özbəkistanda da qarşımıza çıxır bunlar, öz bədəməllərindən. İndi çalışırlar ki, Özbəkistanın yeni dövr dünya açılımı, qonşularla xoş münasibət falan, doğrudur, Özbəkistan Ermənistan qonşu deyil. Amma yəni aralarında bəlli bir məsafə var, siyasi məsafə var, fiziki məsafəni demirəm. Və Özbəkistan Ermənistandan sözün ən yaxşı mənasında, bizim üçün yaxşı mənasında məsafədədir, məsafə saxlayır. Əlbəttə, Ermənistan tərəfi çox çalışır ki, o məsafə aradan götürülsün və bəzi Orta Asiya respublikaları kimi Özbəkistanla da gediş-gəlişləri sıxlaşsın. Biz sıxlaşda da bir fəlakət olacağını düşünmürük, planlaşdırmırıq əlbəttə. Özbəkistanı bizim qardaşlığımızdan heç nə uzaqlaşdıra bilməz. Bir Ermənistana görə bir qardaşlıq zədələnəcəksə, o heç qardaşlıq deyilmiş. Amma hər halda onların niyyətini və yaxud da necə deyərlər, bəlkə niyyətsizliyini demək istəyirəm ki, ermənilər, bədnam ölkənin vətəndaşları orada da diş durmamağa çalışırlar, Azərbaycan əleyhinə bir şeylər eləməyə çalışırlar. Ancaq nə yaxşı ki, oradakı Azərbaycan diplomatları, oradakı Azərbaycan təmsilçiləri sözün bütün mənalarında onlardan daha üstündülər öz fəaliyyətlərindən. Əlbəttə, bizim üçün ümumi şərait var. Biz orada heç bir tərcüməçiyə ehtiyac duymadıq. Biz Azərbaycan türkçəsində danışdıq, onlar Özbək türkçəsində və %99 bir-birimizi anlamaq problemimiz yoxdur. Bir-birimizlə çox rahat danışa bilirik. Biz deyəndə ki, bəlkə ehtiyac var fikrimizi daha dərin izah eləməyə, deyirlər ehtiyac yoxdur. Ola bizə deyəndə ki, hər şeyi çatdıra bildikmi, deyirik ki, hər şey çox gözəldir. Xüsusilə də bir gün və yaxud da bir neçə saat keçəndən sonra daha anlaşıqlı olur. Mən bəzən bunu sözümüzdən də çox haşiyə kimi qırağa çıxmış olmayaq. Deyirəm ki, məsələn, Azərbaycanımızın iki Dülbər güşəsini götürürəm. Məsələn, Gədəbəy bölgəmizdən Şəki bölgəmizi götürək. Onların insanlarının bir-birindən danışığında hər hansı ləhcə fərqləri ki, müşahidə edirik.
Məsələn, Gədəbəyli dostumuz qadan alayım deyirsə, Şəkili dostumuz gözü yem deyirsə, bunlar nəticə etibarı hər ikisi məhəbbəti ifadə edir, qarşıdakının könlünü almağı ifadə edir. O şəkildə də əslində türkçələr arasında fərqlər də bax bu xarakterdədir və bu nəinki problemdir, əksinə bir xalçanın ilmələri kimi gözəllikdir. Bizim bilirsiniz, məsələn, Nizami Gəncəvinin yaradıcılığına və şəxsiyyətinə münasibətdə bəzən qardaş xalqlar arasında da qəribə bir fikir ayrılığı olur. Onu Azərbaycan şairi saymayanlar və yaxud da öz şair sayanlar və yaxud da ümumşərq hadisəsi kimi şərh edən insanlar olur. Necə edirlərsə də gərək ancaq onun Gəncəli olduğunu, onun yaradıcılığının mətn mündərizəsinin akademik səviyyədə təhlilinin də məhz bir Azərbaycan türk ictimai fikrinin, ədəbi fikrinin çiçəklənməsi olduğunu da görməzdən gəlməyələr. Özbəkistanda Nizami Gəncəvi adına pedaqoji universiteti var. Özbəkistanda Nizami Gəncəvini bir özbək klassiki qədər, bəlkə də ondan yuxarı sevirlər. Özbəkistan ədəbiyyatının klassiki Əlişir Nəbai Nizami Gəncəvi özünün ustadı bilirsiniz bunu. O da Nizami Gəncəvi kimi xəmsə yaratmaq yolunu tutubdu. Hansı muzeyə gedirdi Nizami Gəncəvinin, digər Azərbaycan klassiklərində portret, əlbəttə rəssamın işlədiyi portretlərini görürdük və yaxud da demək, oradakı ədəbiyyat muzeyində çox böyük bir xalça, üzərində Nizami Gəncəvinin portreti toxunmuş xalça gördük. Bir divar boyu. Dedilər ki, həmin muzeyin yaradılmasının neçənci illiyindəsə Azərbaycanlı alimlər hədiyyə ediblər. Və bunun özü də bir körür xoşluq yaradı. Sonra, məsələn, Nizami Gəncəvinin bəzən Azərbaycan şairi deyil də, sanki ortaq hadisə olması əlbəttə bizi incitmir. Bizim o qədər ortaq hadisələrimiz var. Amma necə deyərlər, o elmi dillə diferensiyasiya getdikdən sonra, ayrılma getdikdən sonraki hadisələr var. Elə hər biri öz adından çağırılmalıdır. Məhdumqulu Türkmənistanındır, Abay Qazaxıstanındır, deyək ki, Məhəmməd Füzuli Azərbaycanındır kimi çox könül rahatından bunları biz bilirik. Həm bizimdir, həm də hamımızındır, beləliklə. Başqa nə deyərdim, ortaq hadisələrdən danışmışkən, Özbəkistan-Azərbaycan ədəbi əlaqələrindən, mədəni əlaqələrindən danışarkən bir adı biz mütləq qeyd edirik. Bu da Maqsud Şeyxzadədir. Yəni, əlbəttə, bir çox başqa adlar da var, onun söhbəti yoxdur. Amma Maqsud Şeyxzadə Özbəkistan üçün, Özbəkistan ədəbiyyatı üçün, mədəniyyəti üçün, dram sənəti üçün, teatr üçün çox böyük işlər görmüş bir insandır və bizim üçün çox xoşdur ki, Özbəkistanda sanki bir Azərbaycanlıdan deyil, bir Özbəkdən danışırmış kimi dərin məhəbbətlə bizim soydaşımız haqqında danışırlar. Bu çox xoşdur bizim üçün. Dediyimiz kimi, muzeylərdə gedəndə onun şəklini görürük, şəxsi əşyalarını qoruyurlar, öz ən doğmalarının, ən müqəddəslərinin şəxsi əşyalarını qoruyurmuş ki. Bəli, çox xoşdur həqiqətən bunları insan kövrəlir, belə, yəni, bunları biz gördük. Nə başınız ağrıdım? Yəni, siz problemdən danışırsınız, əslində problemlərin tərifini bilirsiniz də, bəlkə sizinlə bir dəfə də danışmışıq. Problemlər çözülmək üçün mövcuddur və yaxud da problem həlli vacib məsələdir. Bunu dəfələrlə deyiblər, eşitmişik. Ona görə də problemdən qorxmaq yox, onun üstünə getmək lazımdır. Harada problem varsa, demək orada iş var, yeni bir şans var, yeni bir fəaliyyət sahəsi var. Bəli, və Əkbər müəllim, mən belə başa düşdüm ki, bugün Əkbər müəllim bizim studiyamıza həqiqətən də kitablarla, qəzetlərlə dolu, əli dolu gəlib, belə deyək. Burada qeyd elədik kamera arxası söhbətimizdə ki, Özbəkistanın ən böyük və ədəbiyyat qəzetini gətirmişsiniz. Ədəbiyyat sahəsində ən böyük, ən nüfuzlu və tirajlı qəzeti sayılır, kitab dünyası. Sizin yazınıza rast gəldik, sizin haqqınızda olan yazıya, eyni zamanda Azərbaycanlı bir neçə məqalələrə rast gəldik. Mən istərdim, bu ondan xəbər verir ki, əslində nəinki ədəbiyyatda, elə mətbuatda da bizə böyük önəm verilir. Bəli, həmin redaksiyada biz qonaq olduq. Birincisi, deyə bilərəm ki, ilk dəfə redaksiyada olsaq da, o redaksiya bizə çox doğmadır və az qala hər nömrəsində Azərbaycan ədəbiyyatına, Azərbaycana çox geniş, ürək açıqla yer verən bir qəzetdən danışırıq. Kitab dünyası artıq, bayaq dedik, ortaq hadisə. Kitab dünyası artıq Azərbaycanın Özbəkistanın bir ortaq hadisəsinə çevrilibdir. Çox sağ olsun Özbək dostlarımız. Artıq həm də dövlət dəstəyi görən bir qəzetdir. Vaxtilə ictimai təsisat olaraq fəaliyyət göstərirdi. Özbəkistanlı yazar dostlarımız deyir ki, Özbəkistandan qıraqdakı qardaşlarımız və digər xarici ölkə ədəbiyyat təmsilçilərindən ən çox Azərbaycana yer verilir bu qəzetdə və demək olar ki, Özbəkistan tərcüməçiləri də bizim dildən Özbək dilinə çevrilmələri mən tərcümə deməzdim. Mən yaxşı halda çevrilmə və uyğunlaşdırma deyərdim iki qardaş xalqın dili arasında. Ancaq bunun özünün də çətinlikləri var, problemləri var.
öyrənmək lazımdır. Bəzən söz oxşarlıqları eyni dildir deyib yanlışlıqlara da getmək olur. Ona görə də görürsünüzmü, sizin masanın üzərində Özbəkcə, Azərbaycanca, Özbəkcə danışıq kitabı var. Bizim oradakı Heydər Mərkəzinin dəstəyi ilə gün üzü görübdür. Bax, o kitabların da çox böyük dəstəyi var. Bu dediyimiz ayrı-ayrı antologiyalar. Bax, indi biz Özbək şeir çələngi ilə danışırıq. Özbəklərin hardasa 40-a yaxın şairinin şeiri Azərbaycanca və əlbəttə orijinal mətnlərdə olmaqla Özbəkcə bu kitabda yer alıb. Ancaq bundan öncə Yeni Zaman Azərbaycan şeiri, Çağdaş Azərbaycan şeir çələngi kimi ayrı-ayrı kitablar orada gün üzü görübdür və Özbək ədəbi ictimaiyyəti bizim yazarlarımızı daha yaxından tanımaq imkan əldə ediblər. O cümlədən də dediyiniz kimi, bax, oradakı qəzetlərdə az qala hər gün Azərbaycanla bağlı nələrsə rast gəlmək mümkündür. Mən sizə deyim, yeni nəsil yazarlarımızdan Özbəkistanda ən çox tanınan, Özbəkistanın bir çox yazarlarından daha çox tanınan bir soydaşımız da var. Bu da Yunus Oğuzdur. Yunus Oğuzun bir çox kitabları Özbək ədəbi ictimaiyyətinə tanışdır. Yüksək tirajlarla çıxır. Artıq Özbəkistanda Yunus Oğuzun kitablarının ümumi tirajı bəlkə də 10 minləri keçibdir, 100 bini keçibdir. Yəni ki, bu tələbatın göstəricisidir. Tələbatın göstəricisidir. Həm Yunus bəyin öz şəxsiyyətinə, yaradıcılığına münasibətidir, həm də Azərbaycana, Azərbaycan ədəbiyyatına, Azərbaycan yazarına və Yunus bəyin müraciət etdiyi mövzulara. Çünki o Əmir Teymurla da bağlı bilirsiniz ki, əsərlər yazıbdır. Bax, bunların hamısı çox xoşdur. Biz sizinlə paylaşırıq. Qoy bizdən də başqalarına keçsin, dalğa-dalğa yayılsın. Siz sağ olun ki, bu şəraiti yaratmışsınız. Şəfiqə xanım, yalnız biz Özbəkistan haqqında danışmırıq. Mən başa düşürəm sizi. Ölkədən ölkəyə getdikcə, şəhərdən şəhərə getdikcə başqa imkanları bəlkə kəşf edirik, bəlkə fərqinə varırıq. Bax, ötən il biz Arxangelskidə səfərdə olmuşduq. Azərbaycandan bir neçə nəfər yoldaşla. Orada o cümlədən bizim Sankt-Peterburqdakı baş konsulumuzun müavini də həmin səfərdə olmuşdu. Tərlan müəllimin rəhbərliyi ilə fəaliyyət göstərən Arxangelskidəki Azərbaycan Diaspor Təşkilatının geniş fəaliyyəti ilə tanış olduq yerində və biz də əlbəttə ədəbiyyat cəbhəsindən nələr edə bilərik deyə orada bir oranın şairlərinin bir antologiyasını çıxartmışdıq. İlk dəfə idi Arxangelski şairlərinin Rusiyadan qıraqda antologiyası çıxırdı. Onu da 2 dilli etdik. Orada geniş təqdimat oldu. Bax, onları həsr olunmuş. Ümumiyyətcə, Arxangelskidəki soydaşlarımızın həyat və fəaliyyətinə, uğurlarına, Arxangelski ilə Azərbaycanın bölgələr arasındakı iqtisadi, sosial, mədəni əlaqələrin dünəninə, bugününə işıq salan bir Kaspi xüsusi buraxılışından. Toxunmaq istəyirdim bu qəzetə. Qeyd edədiniz ki, bu Azərbaycandan kənarda çıxan ilk qəzetdir, eləmi? Kaspi qəzeti hal-hazırda fəaliyyət göstərən və Azərbaycandan qıraqda da buraxılışı əlavəsi olan yeganə qəzetdir, mən bildiyimə görə. Arzu edirdim, bütün qəzetlərimizin də Azərbaycandan qıraqda əlavələri çıxsın. Həmin vaxtında çıxan xüsusi buraxılışdır. Xüsusi buraxılışdır və mən sizə hədiyyə edirəm, inşallah baxarsınız. Həm də o Kitab Dünyası qəzetini də. Beləliklə, Özbəkistanda biz yenidən qayıdıram Özbəkistana, yalnız Daşkənddə deyil, həmçinin Səmərqəddə olmaq fürsət əldə etdik bizim oradakı Azərbaycan Mədəniyyət Mərkəzinin dəstəyi ilə. Səmərqəndə və Buxaraya getmədən Özbəkistan haqqında çox da geniş danışmaq bəlkə də qüsur sayıla bilər. Hələlik biz Buxaraya getməməyin qüsurunu yaşayırıq, ancaq Səmərqəndə getməyin də xoşbəxtliyini yaşayırıq. Səmərqənd getməmişdən öncə də biz oxumuşduq, yəqin siz də bilirsiniz ki, açıq səma altında muzey şəhərdir, belə deyək. Bizim üçün isə xüsusi məna kəsb edən bir cəhəti var Səmərqəndin. Səmərqəndin qurulmasında, Səmərqəndin Səmərqənd olmasında Azərbaycanın, o cümlədən Təbrizin, Ərdəbilin, Naxçıvanın, Şamaxının, Qarabağın say seçmə ustalarının gözünün nuru, əlinin zəhməti var. Zəhməti var. O elə bir tarixi dövr idi, Əmir Teymurun yürüşləri dövründə onun fəth etdiyi ölkələrin, şəhərlərin say seçmə aydınları, sənət adamları, ustaları aparılırdı o zaman ölkənin mərkəzi kimi Səmərqəndə və digər bölgələrə və orada onlar öz əl işlərini, göz nurlarını əks elətdirirdilər. Səmərqəddə nə qədər gözəl abidələri biz ziyarət etdik, o cümlədən Görəmiri ziyarət etdik, Bibi xanım türbəsini ziyarət etdik, Uluqbəy rəsədxanasının qalıqlarını təmirdən sonraki variantda ziyarət etdik və demək olar ki, həmən hər birində bir Azərbaycan nəfəsi də görmə imkanımız oldu. Bəlkə bu bizə belə gəldi, bəlkə deyək ki, bir Anadolu insanı geçsə, o da Anadolu nəfəsi hiss edər. Bunun özü də gözəllikdir. Əslində, ümum-türk ruhunun təcəllasıdır da.
Təşəkkür edirəm Əkbər müəllim. Çox sağ olun ətraflı cavablarınız üçün. Bizə ayrılan vaxt yavaş-yavaş yekunlaşır. Mən istəyirəm verilişimizin sonuna doğru başqa bir sualla sizə müraciət edeyim. Son günlərdə ümumiyyətlə Azərbaycan bilirsiniz ki, bu illər 2018-ci ildə Azərbaycan Xalq Cümhuriyyətinin yaradılmasının 100 illiyi kimi böyük, möhtəşəm bir hadisəni bir qeyd elədik və həmin vaxt ərəfəsində Rüstəm İbrahimbəyovun ssenari müəllifi olduğu Qafqaz üçlüyü filmi geniş müzakirə obyektinə çevrildi. Hansı ki, bu filmdə Azərbaycanlılar təhqir olmuşdu, erməni xalqı ilə münaqişədə Azərbaycan xalqı aşağılanmışdı. Bax, bu bizə imkan verir demək ki, artıq bugünə qədər siyasətdə ölkəmizə qarşı göstərilən o kirli münasibət özünü artıq ədəbiyyat, mədəniyyət, incəsənət, kino kimi sahələrə ayırıbdır. Yəni, hansı ki, bu sahələrin bir dili yoxdur. Bunlar bəşəri sahələr sayılır da. Siz daha yaxşı bilərsiniz. Yəni, bu baxımdan, bu antologiyaların, bu ədəbiyyatların rolu misilsizdir. Mən istərdim ki, bundan sonraki, yəni bu kimi böyük bir missiyanı yerinə yetirirsiniz. Yəni, ədəbiyyata, mədəniyyətə, incəsənət bu hər zaman tarixdə qalacaq bir şeydir. Yəni, tarixə xidmət edəcək bir şeydir. Bax, bu istiqamətə görəcəyiniz işlərdən istəyirəm danışaq biraz da. Mən sizin bu mükəmməl sualınıza görə bir daha sizə təşəkkür edərkən qeyd etmək istərdim ki, dediyiniz o adı yaman hərəkətlər və hərəkətsizliklər cavabsız qalmır. Bəzən səssiz cavablar da meydana çıxır. Mən sizə bir dənə misal çəkim. Bu günlərdə Nizami Kino Mərkəzində Dünya Gənc Tüccarlar Birliyi Məsləhət Şurasında üzv olan tanınmış yazıcı, araşdırmacı Cəlaləddin Qasımovun Şollerin Arxivi filminin premyerası oldu. Mən o premyerada iştirak etdikdən sonra sosial şəbəkələrdə bir status paylaşdım. Qocaman dramaturqun Rüstəm İbrahimbəyov nədə oturur? Sıradan çıxartmağa çalışdığı Azərbaycan dəyərləri bir yeni nəsil yazarının ilk işi ilə darmadağın oldu. Məsələn, Şollerin Arxiv filmində yəqin siz də sosial şəbəkələrdən izləmək imkanı qazanarsınız. Olmasa da inşallah bir yerdə bir dəyərləndirərik, baxarıq. Şollerin Arxiv filmi Azərbaycan insanının qonaqpərvərliyini, əhdə vəfasını, illər öncə 2-ci Dünya Savaşı başlayarkən Azərbaycandakı Almanların ki, Orta Asiya köçürülməsi, sürgünü hadisələri yaşanırdı. O zamanlarda onların arxivinin, onların nişanələrini, onların hətta körpə evladlarının, hansılar ki, sürgün müddətində tələf ola bilərdi, Azərbaycanlı ailələr tərəfindən necə qəhrəmanlıqla, fədakarlıqla müdafiə olunduğunu, qorunduğunu əks etdirən bir filmdən danışırıq. Və mən bunu səssiz, elə səssiz deyirik, əslində kino səssiz hadisə deyil də, böyük bir səs hadisəsidir, sənət hadisəsidir, öz estetik dəyərləri ilə meydana çıxan bir hadisədir. Elə deyilmi? Ancaq səssiz deyərkən, durub əleyhinə bəyanat verməklə iş olmur, hər hansı bir filmin, hər hansı bir işin. Sən ondan daha yaxşısını ortaya qoymalısan. Bax, o mənada deyirəm ki, cavabsız qalmır. Bu, haradasa bir Azərbaycana qarşı bir qara əl uzanırsa, o cavabsız qalmır, qalmayacaq da inşallah. Qaldı ki, bizim gördüyümüz işlərə verdiyiniz qiymətə görə çox sağ olun. Mənim özümün belə aşırı cümlələrlə fikrimi yükləyəm yəqin ki, düzgün sayılmaz. Ancaq bizli bizsiz bir karvan yola çıxıbdır. Bu karvan kəsafətləri kəsə-kəsə, Azərbaycana qarşı haqsızlıqları tapdalaya-tapdalaya üfüqə gedir, günəşə gedir, gələcəyə gedir və onu Tanrının izin verdiyi yola çıxan karvanı heç kəs və heç kim saxlaya bilməyəcəkdir. Ona görə də Cümhuriyyətimizin 100 illiyində hər birimiz öz üzərimizə düşən məsuliyyəti dərk etsək, bu bizim ölkə üçün, Cümhuriyyət üçün 100 illik üçün ən böyük töhfə olar. Bax, bir sayılı günlərdən sonra Cümhuriyyətimizin ordu quruculuğu sahəsində də 100 illik qeyd olunacaq. Milli ordumuzun 100 yaşını qeyd edəcək. Bilirsiniz ki, sizinlə artıq məlumat verdiyiniz kimi ayrı-ayrı materiallarınızda paytaxtımız böyük parada hazırlaşır. Dostlarımızı sevindirəcək, düşmənlərimizi kədərləndirəcək, qəhərə boğacaq bir parada hazırlaşır. Son günlər ordumuzun Naxçıvandakı əlahiddə qoşununun günlük kəndi istiqamətindəki zəfəri artıq rəsmi olaraq bilirsiniz ki, təsdiq olunubdur, etiraf olunubdur. Bax, bu da bizə ruh verir. Biz bilirik ki, biz bir kəndi azad etməklə, bir təpəni azad etməklə bizim ordumuzun missiyası başa çatmır. Biz bütün tapdaq altında olan torpaqlarımızı azad edəcəyik. Bu bizim yalnız arzumuz deyil, bu bizim inanmımızdır və bundan geriyə yolumuz yoxdur. Bu elə belə də olacaqdır. Ədəbiyyat da bu işdə xidmət göstərirsə, o ədəbiyyatların ən gözəldir. Göstərmirsə, o ədəbiyyatı əks etdirən kitab, dəftər hansı tərəfdə toz basacaq və onlara heç bir gələcək nəsil müraciət edəcək. Ona görə də gələcəyi yazmaq lazımdır, ümidi yazmaq lazımdır, sevdanı yazmaq lazımdır, eşqi yazmaq lazımdır. Bəlkə biz də bir balaca bu sahədə qələm çalırıq. Çalırıqsa nə gözəl.
Çox sağ olun Əkbər müəllim, təşəkkür edirik. Belə gözəl müsbət notlarla da verilişimizi istəyərik artıq yavaş-yavaş yekunlaşdıraq. Minnətdarıq sizə gəldiniz, dəyərli vaxtınızdan ayırdınız, suallarımızı ətraflı şəkildə cavablandırdınız. Mən ümid edirəm ki, bir növbəti görüşümüzdə biz sizinlə daha yeni səfərləriniz, daha yeni işləriniz haqqında belə ətraflı fikir mübadiləsi aparacağıq. Çox sağ olun, təşəkkür edirəm. Bir daha minnətdarıq müsahibə üçün. Belə hörmətli tamaşaçılar, siz 2 saylı internet televiziyasının efirində bizimlə həmsöhbət verilişini izlədiniz. Sonda bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, verilişimizin bugünkü qonağı Atatürk Mərkəzinin şöbə müdiri, Milli Qeyri-Hökumət Təşkilatları Forumunun İdarə Heyətinin üzvü şaib Mrs. Əkbər Qoşalı oldu. Olduqca maraqlı fikir mübadiləsi apardıq. Ümid edirik ki, izləyən zaman siz də nələrdənsə faydalanacaqsınız, özünüzlə lazım olan hər hansı bir məlumatı ala biləcəksiniz. Çox sağ olun ki, bizi izlədiniz. Növbəti bizimlə həmsöhbətdə yenidən sizinlə görüşəcəyik. Salamat qalın.